Hansı xarici ölkənin sətri, ölkə adından bizdən şikayət edirsə etsin, bizim arxamızda belə bir böyük lider dayanır. Və Tural bəy xatırlayır, biz bir ölkədə səfərdə idik, görürük tez-tez iki tərəfdə durub jurnalistlərdə görüş gedir. O tərəfə baxır, bizə baxır, o tərəfə bitdi görüş, həmişə bizdən söhbət edirdi. Dedi, cənab prezident, nəsə bir narahatlıq mı var? Dedi, yox, elə baxırdım deyir, onlara da sizə də, gör neçə il dövlətçilik tarixləri var, dedi. Amma siz onlardan daha güclüsünüz. Və nə yaxşı ki, o siyasəti cənab prezidentimiz yüksək səviyyədə davam etdirdi və bugün də davam etdirir. Və Heydər Əliyevin ən böyük arzusu ki, hə, Tural bəy, ən böyük arzusu burada səsləndi, aslan mənim sağ olun, filmdə də bu getdi, torpaqlarımızı işğaldan azad etmə məsələsi.